Salam, hər vaxtınız xeyir olsun hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Hər birinizə qarşıdan gələn imtahanlarda uğurlar arzu edirəm. Bu gün mən sizlər üçün ən vacib mövzulardan biri olan yaş məsələləri mözusunu izahım verəcəm. Diqqətlə bütün qaydalara baxın və testlərin həllinə bircə-bircə dəqiq şəkildə baxsaz, heç bir çətinliyiniz olmayacaq. Əvvəlcə qaydalarımızdan tanış olaq. 1-ci qaydamız: illər keçdikcə İnsanların arasındakı yaş fərqi dəyişməz. Bu ən vacib qaydamızdır. Yəni məsələn, mən hazırda atamdan neçə yaş kiçiyəmsə, 10 ildən sonra da atamdan həmin yaş qədər kiçik olacam. Bunun kimi çoxlu misal göstərmək olar. Fərqi yoxdur. Məsələn, mən indi deyək ki, atamdan 25 yaş kiçiyəm. 3 il əvvəl də mən atamdan 25 yaş kiçik idim, 3 il sonra da yenə 25 yaş kiçik olacağam. Yəni illər sonra və yaxud da illər əvvəl və yaxud da hal-hazırda heç bir fərqi yoxdur. Mənnə digər insan arasında olan yaş fərqi dəyişmir. İndi birinci məsələmizə baxaq. Ata oğlundan 27 yaş böyükdür. 3 il sonra ata oğlundan neçə yaş böyük olar? Ata hal-hazırda oğlundan 27 yaş böyükdür. 3 ildən sonra yenə ata oğlundan 27 yaş böyük olacaq qaydamıza əsasən. İndi bunu praktik yolla məhsus başa salmaq üçün nümunə yazmışam. Məsələn, deyək ki, atanın 36 yaşı var. Oğlundan 27 yaş böyüksə, oğlunun olacaq 9 yaşı. 3 ildən sonra atanın olacaq yaşı 36 + 3 39 yaş. Oğlunun yaşı isə 9 + 3 12 yaş. Deməli, burdan görünür ki, yenə də ata oğlundan 39 - i 12. 27 yaş böyükdür. Fikir verdisə, hal-hazırda ata oğlundan 27 yaş böyük idi. 3 il sonra da yenə bunların yaş fərqi oldu 27. Yəni illər keçdi, amma bunların arasındakı yaş fərqi dəyişmədi. Cavabımız elədir, e, ata oğlundan 3 il sonra 27 yaş böyük olar. Növbəti məsələmizə baxaq. 2-ci məsələmiz. Ana qızından 23 yaş böyükdür. 5 il əvvəl ana qızından neçə yaş böyük idi? İzahına baxaq. Ana qızından 23 yaş böyükdüsə, 5 il əvvəl yenə ana qızından 23 yaş böyük olacaq. Məsələn, ananın deyək ki 35 yaşı var. Qızının onda yaşı nə qədər olacaq? Ana qızından 23 yaş böyüksə, qızının olacaq 12 yaşı. Və 5 ildən 5 il əvvələ qayıtsaq, ananın yaşı 35 - 5, 30 yaş olacaq. Qızın yaşı 12 idi. 5 il əvvələ qayıtsaq 12 - 5 7 yaşı olacaq. Yenə də burdan görünür ki, ana qızından 30 - 7 23 yaş böyük olacaq. Fərqi fikr verdiniz, e, ana qızından hal-hazırda 23 yaş böyük idi. 5 il əvvələ qayıtdıq, yenə ana qızından 23 yaş böyük oldu. Deməli, onların yaş fərqi dəyişmədi. İndi yadda saxlamalı olan 2 dənə xırdə bir qaydamız var. Diqqətlə baxın hər hansı bir insanın əgər yaşları fərqi A olarsa, N il əvvəl də onların yaşları fərqi A olub. İkinci qaydamız iki insanın yaşları fərqi hal-hazırda A-dırsa, N ildən sonra da onların yaşları fərqi A olacaq. Yəni mən az öncə ə, ata və oğul haqqında ə, qeyd etdim sizə. Məsələn, ata ilə oğlun yaş fərqi deyək ki, hal-hazırda 30dusa, 3 il əvvəl də onların yaş fərqi 30 idi. 3 ildən sonra da yenə yəni onların yaş fərqi 30 olacaq. Yəni bu iki qayda həmin o dediyimiz məsələni əks etdirir. Ona görə bu iki qaydanı mütləq şəkildə yadda saxlayın. Növbəti qaydamıza keçək. İkinci qaydamız. Bir insanın indi A yaşı var idisə, varsa, N ildən əvvəl onun yaşı A - N N ildən sonra yaşı a+n olacaq. Yəni məsələn mən indi deyək ki 20 yaşım var. 3 il əvvəl mənim yaşım nə qədər idi? 20 - 3 = 17 yaş. 3 ildən sonra mənim yaşım nə qədər olacaq? 20 + 3 = 23 yaş. Bax bu qayda onu əks etdirir. 3-cü məsələmizə baxaq. Aynurun 4 il əvvəl 17, Fəridənin 3 il sonra 21 yaş olacaq. Aynur Fəridədən neçə yaş böyükdür? İzahana baxaq. Aynurun 4 il əvvəl 17 yaşı olubsa, indi nə qədər yaş olacaq? 17 + 4. 21 yaşı. Fəridənin 3 il sonra 21 yaşı olacaqsa, indi yaşı nə qədər olar? 21 - 3. 18 yaşı. Deməli Aynurun 21, Fəridənin 18 yaşı var. Məsələnin də şərtində soruşur ki, bizdən Aynur Fəriddən neçə yaş böyükdür? Aynur Fəriddən 21 - 18 3 yaş böyük olacaq. Cavabımız elədir 3 yaş böyükdür. 4-cü məsələnmiz. Vüsal 3 il əvvəl 27, Arifini isə 4 il sonra 29 yaş olacaq. Onların yaşları cəmini tapın. İzahına baxaq. Vüsalın 3 il əvvəl 27 yaşı var idisə, Vüsalın indi 2 yaşı nə qədədir? 27 + 3 = 30 yaş. Arifin 4 il sonra 29 yaş olacaq. Deməli onda Arifin hal-hazırkı yaşı nə qədərdir? 29 x 4 25 yaş. Tafta ki Vüsalın yaşı 30, Arifin yaşı 25-dir. Onda bunların yaşları cəmi nə qədərdir? 30 + 25 eləyir 55 yaş. Cavabımız eləyir 55. 5-ci məsələmizə baxaq. Arzunun 3 il sonrakı yaşı Vüsalənin 2 il əvvəlki yaşına bərabərdir. 1 il sonra Vüsalənin 29 yaşı olacaqsa, Arzunun 4 il əvvəlki yaşını tapın. Bu biraz qarışıq kimi görünə bilər məsələ sizə, amma bu məsələdə nədən başlayacağıq? Əvvəlcə ona baxmalıyıq. Məsələnin şərtində ipucu kimi bizə verib. Vüsalənin 1 e, il sonra 29 yaşı olacaqsa, Deməli Vüsalənin 1 il sonra 29 yaşı olacaqsa, Vüsalənin biz hal-hazırkı yaşını tapa bilərik. Vüsalənin hal-hazırkı yaşını tapandan sonra Arzunun da yaşını Vüsalənin yaşına uyğun olaraq tapa biləcək. Vüsalənin 1 il sonra 29 yaşı olacaqsa, Vüsalənin deməli hal-hazırda yaşı nə qədərdir? 29 - 1 = 28 yaşı. Sonra məsələnin şərtində nə deyir? Arzunun 3 il sonrakı yaşı Vüsalənin 2 il əvvəlki yaşına bərabərdir. Biz görə əvvəlcə Vüsalənin 2 il əvvəlki yaşını tapaq. Sonra Vüsalənin 2 il əvvəlki yaşı Arzun 3 il sonrakı yaşına bərabərdir. Ondan sonra Arzunun yaşını tapaq. Əvvəlcə Vüsalənin 2 il əvvəlki yaşını hesablayaq. Tapdıq ki, Vüsalənin hal-hazırda 28 yaşı var. 2 il əvvəl onda Vüsalənin yaşı nə qədər idi? 28 - 2 = 26. Məsələnin şərtində deyirdi ki, bizə Arzunun 3 il sonrakı yaşı Vüsalənin 2 il əvvəlki yaşına bərabərdir. Deməli, Arzunun 3 il sonrakı yaşı 26 olacaq. Arzunun 3 il sonrakı yaşı 26dirsə, Arzunun indi nə qədər yaşı var? 26 - 3 = 23 yaşı. Tapdıq ki, Arzunun e, hal-hazırda 23 yaşı var. Bizə də soruşulur ki, Arzunun 4 il əvvəlki yaşı nə qədərdir? Arzunun indiki yaşı 23dirsə, 4 il əvvəlki yaşı olacaq 23 - 4 El = eləyər 19 yaş. Cavabımız olacaq 19. Növbəti 3-cü qaydamız. Deməli, n sayda adam A il öncədən, B il sonraya kimi n vur A+B yaş yaşayır. İndi bu nədir? Məsələ həllində bunu sizə mən izahım verəcəm. Məsələn, bu nə deməkdir? E, 4 nəfər adamın 3 il öncədən, 5 il sonraya kimi yaşadığı yaş bu da deməli n-in əvəzinə 4 nəfər a-nın əvəzinə 3 il öncə b-nin əvəzinə 5 il sonra deməli onların yaşadığı yaş olacaq 4 vurulsun 3 + 5 yəni 4 x 8 = 32 bu onun e, cavabıdır indi keçək növbəti qaydamıza n sayda adamın indiki yaşları cəmi a olarsa, n ildən sonra onların yaşları cəmi a + böyük n vurulun balaca n. Böyük n adamların sayıdır, balaca n də il sayıdır. Məsələn, 3 dənə dostun indiki yaşları cəmi 20-dir. Bəs onda bunların 4dən sonraki yaşları cəmi soruşsa, nə qədər olar? Onda indiki yaşları 20, yaşları cəmi 20 üzerinə gəlinsin. 3 nəfər var. 4 ildən sonra bunların hər biri 4 yaş böyüyəcək. Onda ümumi olacaq 23 + 3 * 4 = 32. Növbəti qaydamız. N sayda adamın indiki yaşları cəmi A olarsa, N il əvvəl yaşları cəmi A - N * balaca N olacaq. Məsələn, 4 dənə dostumuz, yaşları cəmi 30dur. Bunların deyir ki, 2 il əvvəlki yaşları cəmi neçə olar? Bunların indiki yaşları cəmi 30-dur. Çıxırıq 4 il, e üç istəyirəm. 2 il əvvəl bu 4 dənə dostun hər birinin yaşı 2 il azalacaq. Onda yazacağıq 30 - 4 vur 2. Bərabərdir 30 - 8. Cavab eləcək 22. Deməli 4 dostun indiki yaşları cəmi 30-dusa, 2 il öncəki yaşları cəmi olacaq 22. Növbəti məsələmizə baxaq. 3 dənə dostun 2 il əvvəlki yaşları cəmi 24 olarsa, 5 il sonrakı yaşları cəmi neçə olar? Deməli, 3 dənə dostumuzun 2 il əvvəlki vaxtdan 5 il sonrakı vaxta qədər yaşadıkları illərə e, cəminə baxaq əvvəlcə. Qaydamıza demişdik, n sayda adam, A il öncədən, B il sonraya kimi Yaşayarlarsa, onların yaşadığı yaş adamların sayın vururduq e illərin cəminə. A il öncə üstə gəlsin 5 sonra vururduq n sayına. İndi burada da e 3 dənə dostdan söhbət gedir. 3-ü vuracağıq 2 il əvvəl üstə gəlsin 5 sonra. Yəni 2 üstə gələk 5 vurulsun 3. Eləcə 21. Deməli bunlar 21 yaş yaşayıb. Bunların yaşları cəmi əvvəlcə 24 idi. Bəs 5 ildən sonra bunların yaşları cəmi nə qədər olar? Bunların yaşları 21 idi. Onda toplayırıq, üzərinə gələcək. Ey, üzr istəyirəm, yaşları cəmi əvvəlcə 24 idi. Üzərinə gələcək e, yaşadıkları yaşı 21-i bərabər olacaq 45. Deməli, 3 dənə dostun 2 il əvvəlki yaşları cəmi 24 idisə, 5 il sonrakı yaşları cəmi olacaq 45 yaş çağımız elədik 45 yaş. Növbəti məsələmizə baxaq. 7-ci məsələ. 4 dənə dostun indiki yaşları cəmi 62 olarsa, 3 il sonra yaşları cəmi neçə olar? İzahına baxaq. 4 dənə dostun indiki yaşları cəmi 62 isə, 3 il sonra bunların yaşları cəmi olacaq 62 + 4 * 3. Elə 74 yaş. Yəni 3 ildən sonra 4 dənə fərdi 4 dənə dost var. Hər birinin yaşı 4 yaş artacaq. Ona görə 4 u 3-ə vurduq və üzərinə hal-hazırkı yaşların 62-ni əlavə elədik. Cavab oldu 74. Növbəti məsələmiz. 8-ci məsələ. 3 dostun indiki yaşları cəmi 48 olarsa, 2 il əvvəlki yaşları cəmi neçə olar? 3 dənə dost verir bizə. Bunların hal-hazırkı yaşları cəmi 48-dir. 2 il əvvəl bunların yaşları cəmi neçə olar? 2 il əvvəl 3 nəfər dost idi, hər birinin yaşı 2 vahid kiçik idi. Deməli, onda e, cəmi 2 * 3 = 6 vahid kiçiləcək bizim yekun cavabımız. 48 idi hal-hazırda yaşları cəmi. 2 il əvvəl olacaq yaşları cəmi 48-dən çıxarıq 6-nı. Dəyəndiyimiz kimi, cavab eləyəcək 42 yaş. E, növbəti qaydamıza baxaq. 4-cü qayda. Ən vacib qaydalardan biri. Məsələ həllərində çox rast gələcəksiniz. N il əvvəl doğulsaydı, N il sonra doğulsaydı belə bir kəlmələr qarşınıza çıxacaq. Bunlar nə deməkdir? Bir insan hal-hazırda deyək ki, A yaşı var. Bəs bu adam N il əvvəl doğulsaydı onun yaşı nə qəd olardı? N il əvvəl doğulsaydı onun yaşı olardı A + N. Yəni yaşı artardı. Məsələn bu nə deməkdir? Mən 1993-cü il təvəllüdum. Mənim hal-hazırda 28 yaşım var. Əgər mən deyək ki, 3 il əvvəl 1990-cı ildə doğulsaydım, mənim yaşım olardı 28 yox, 31 yaş. Fikir verdiniz, n il əvvəl deyir, əvvəl sözü siz çaşdırmasın. Amma yaşım artır. N il əvvəl doğulsaydı, deməli mənim yaşım artacaq. E, Burda çaşdırıcı məqam e, olmasın deyə nə fikr verirsiniz? Məsələ həlliləndə sual gələcək. Deyəcək ki, məsəl üçün, mənim e, bir nəfər insandan söhbət gedəcək. Deyəcək ki, bu adamın n il əvvəlki yaşı belə bir anlayışda çıxacaq qarşınıza, hansı ki, az öncə onun haqqında danışdıq. Bir də deyəcək ki, n il əvvəl doğulsaydı, n il əvvəlki yaşı deyəndə mənim hal-hazırkı yaşımdan çıxırsız amma n il əvvəl doğulsaydı deyəndə mənim hal-hazırkı yaşımın üzərinə həmin n-i əlavə edirsiniz. Fərq burdadır. 2-ci hissəsinə baxaq qaydamızın. Bir insanın indiki yaşı A olarsa, n il sonra doğulsaydı yaşı A - n olardı. Yenə məsələn, e, mənim doğum təvəllüdüm 1993-dür. Yenə deyirəm, mən əgər 3 e, il sonra Məsələn 1996-cı ildə doğulsam, yaşım 28 yox, 25 yaşı olacaq. Deməli, fikir verdiniz, mənim yaşım kiçildi. Ona görə bir insanın indiki yaşı A-dırsa, N il sonrakı doğulsaydı yaşı azalacaq. Olacaq A-N. -E. Yadda saxlayın nəyi? Az öncə qeyd etdiyim kimi, N il əvvəl doğulsaydı anlayışı ilə N-in il sonrakı yaşı Eyni anlayışdır. Məsələn, mən 3 il əvvəl, məsələn, mən 3 il əvvəl doğulsaydım deyir və bir də deyir ki, mənim 3 il sonrakı yaşım. Mən 3 il əvvəl doğulsaydım, indi 28 yaşım var. 3 il əvvəl doğulsaydım, mənim olanda 31 yaşım. Bir də deyir ki, 3 il sonrakı yaşım. Mənim 28 yaşım var, 3 il sonrakı yaşım 31. Bu iki anlayış bir-birinə eyni mənanı kəsb edir. Bir-birinə bərabərdir. Bir də n il sonra doğulsaydı bərabərdir n il əvvəlki yaşı. Məsələn, mənim indi hal-hazırda 28 yaşım var. 3 ildən sonra doğulsaydım mənim olardı 25 yaşım. Çünki gec dünyaya gəlirsən və yaşın kiçilir. Bir də deyir ki, n il əvvəlki yaş Yəni 3 il əvvəlki yaşım 28 idi, 3 il əvvəlki yaşım da 25. Bax bu 2 dənə dediyimiz e, yadda saxlamalı qaydalar bir-birinə bərabərdir və məsələ həlllərində çox vacib lazım olacaq qaydalardır. Növbəti qayda, məsələmizə baxaq. 9-cu məsələ. Aynur 3 il sonra doğulsaydı, bacısının nəzrinəndən 3 yaş böyük olardı. Nəzrin 2 il əvvəl doğulsaydı 23 yaş olardı. Aynur 1 il əvvəl doğulsaydı neçə yaşı olardı? Bu da biraz qarışıq kimi görünə bilər məsələ. Ona görə diqqətlə baxın. Deməli, Nəzrin 2 il əvvəl doğulsaydı 23 yaşı olardı. Onda Nəzrin deməli hazırda neçə yaş var? 23 - 2. 21 yaşı var. Aynur 3 il sonra doğulsaydı bacısı Nəzrinə 3 yaş böyük olardı. Deməli, bacısı Nəzrinə 21 yaşı var, 3 yaş böyük olardı deyirsə, 21 + 3 24 yaş olacaq. Deməli, Aynur 3 il sonra doğulsaydı 24 yaşı olardı. Aynur 3 il sonra doğulsaydı 24 yaşı olardısa, deməli Aynurun hal-hazırda 24 + 3 27 yaşı var. Aynurun 27 yaşı var imiş ki, 3 il sonra doğulsaydı bunun yaşı azalıb o olur 24. Buna diqqət nə fikir verin. 10 da Bizə soruşulan nə idi? Deyir ki, Aynurun e, Aynur 1 il əvvəl doğulsaydı neçə yaş olardı? Aynurun hal-hazırda 2 yaşını tapdı, 27. Aynur əgər 1 il əvvəl doğulsaydı, onun yaşı e, məlum məsələdir ki, artacaq. 1 vahid artacaq. 27 + 1 olacaq 28 yaşı. Cavabımız elədir 28. Növbəti məsələyimizə baxaq. 10-cu məsələ. Tural 3 il əvvəl doğulsaydı 21 Asif 2 il sonra doğulsaydı 26 yaş olardı. Onların 2 il sonrakı yaşları cəmini tapın. Tural 3 il əvvəl doğulsaydı 21 yaşı olardı. Onda Turalın indiki yaşını tapaq. Tural 3 il əvvəl doğulsaydı 21 yaşı var idi. Onda indi 2 yaş olacaq. 21 - 3 = 18 yaş. Asif 2 il sonra doğulsaydı 26 yaş olardı. Onda Asif indi kaç yaş olacaq? Nə qədər? 26 - 2 = 28 yaş. Onda bunların 2 il sonrakı yaşları cəmini tapaq. 2 il sonrakı yaşları cəmini tapmaq üçün bunların indi yaşları cəmini toplayırıq, üzərinə gəlirik, hər birinin e, yaşı 2 vahid artacaq. 2 nəfərdən söhbət gedir, ona görə 2 vuruqlu 2. Üzərinə gələcəyik. Hal hazırda iki yaşda cəmi 18 üstə qədər 28. Üzərinə gəlinsin. Dəyəyimiz kimi iki nəfərdən söhbət gedir. Hər birinin də yaşı 2 yaş artırır. Ona görə 2 vuruqlu 2. Cavab eləyəcək 46 üstə qədər 4 eləyir 50. Cavabımız elədi 50. Növbəti sualımıza baxaq. 11-ci məsələ. Səidin 2 il əvvəlki yaşı Səlimin 3 il sonrakı yaşına bərabərdir. Səlimin 2 il əvvəlki yaşı 29 olarsa Səyidin indi neçə yaş var? Biraz dolaşığı kimi məsələ görünə bilər, amma e, diqqətlə baxsaq başa düşəcəksiniz. Məsələn, şərtində bizə ipucu verir, deyir ki, Sələmin 2 il əvvəlki yaşı 29-dur. Sələmin 2 il əvvəl 29 yaşı var idisə, indi 2 yaşı olacaq nə qədər? 29 + 2, 31 yaş. Sələmin 2 il əvvəlki yaşı Səyidin üzü istəyirəm. Səyidin 2 il əvvəlki yaşı Sələmin 3 il sonrakı yaşına bərabərdir. Sələmin yaşını tapışıq biz. 31 yaşında hal-hazırda. Sələmin 3 il sonrakı yaşını tapaq əvvəlcə. 31-ə 3 gəldiyi 34. Deməli, Səyidin 2 il əvvəlki yaşı Sələmin 3 il sonrakı yaşına, yəni 34-ə bərabərdir. Onda Səyidin indiki yaşı nə qədər olacaq? 2 il əvvəlki yaşı 34-dürsə, indiki yaşı bun olacaq 34 + 2, 36 yaş. Deməli, məsələn, şərtində soruşulur: "Səidin indi neçə yaşı var?" Cavab odur ki, Səidin indi 36 yaşı var. Keçək ən vacib qaydalardan biri. 5-ci qaydamıza baxaq. Yaş məsələlərinin həll edərkən hansı həll üsullarından biz istifadə edəcəyik? Yaş məsələlərini həll edəyək ki, müxtəlif qaydalardan istifadə olunur. Ən çox istifadə olunan vacib qaydalar bunlardır. Tənlik qurmaqla Ən çox istifadə olunan qayda budur. Birmənalı olaraq deyirəm, tənlik qurmaqla. İnşallah məsələ həlllərində tanış olacağıq. Növbəti qaydamız tənliklər sistemi ilə. Bəzi məsələlər olacaq ki, onları tənliklər sistemi ilə biz həll edəcəyik. Yəni burada iki dəyişənlili tənlik olacaq. Məsələn, atanın yaşını biz x ilə götürəcəyik, oğlun yaşını y ilə və s. Cədvəl üsulu ilə Cədvəl üsulu ilə də həll etmək çox rahatdır. E, i̇nşallah bununla da sizi tanış edəcəm. Cədvəl üsulunda ən çox iki nəfərin bugünkü, əvvəlki və sonrakı yaşlarını cədvəl formasında yazırıq və cədvəl formasında yazdıqdan sonra onların yaşlarının müqayisəsinə əsasən tən, e, tənlik formasını salırıq və həll edirik. E, i̇nşallah buna dair e, növbəti testlərdə izah verəcəm. Və bir də nə qaydamız, ə, həll üsulumuz, xəyali ədəd üsulu ilə. Xəyali ədəd üsulu ilə ə, o vaxt həll edirik ki biz məsələnin şərtində ə, bir insan digər insanlardan neçə yaş böyüdüyü, neçə yaş kiçidir. Konkret burada yaş ə, verilmir bizə. Biz o yaşı özümüz xəyalən götürürük, istədiyimiz bir ədədi götürürük və ona əsasən soruşulan suallara cavab verə bilərik. İndi bir-bir bu qaydalarla məntiqi tanış eləyəcəyəm. Əvvəlcə e, tənlik qurmaqla yaş məsələlərinin həlli qaydası. Burada ən vacib olan məqamlar hansılardır? 2 dənə e, vacib məqamımız var. Həmin o vacib məqamları tanış eləyirəm sizə. E, məsələ həllərində ən çox rast gələcəyimiz məqam. Birincisi, 2 adamın yaşları cəmi verilir bizə məsələ həllərində. Bu adamların yaşları cəmi əgər A olarsa, Böyük adamın yaşını x götürürük. Kiçik adamın yaşını a - x. Məlum məsələdir ki, bunların yaşları cəmi a-dır. Yaşın biri x-sa digəri olacaq cəmdən digər toplananı çıxmaqla, yəni a - x. İkinci e, vacib e, qaydamız, iki adamın yaşları fərqlidir. Əgər iki adamın yaşları fərqi a-dursa, kiçik adamın yaşını x, böyük adamın yaşını isə x + a şəklində götürmək daha məsləhətlidir belə məsələ həlllərində daha rahat həll edə biləcəyik. Yəni tənlik qurmaqla məsələ həllində əsas bax bu 2 vacib qaydanı bilməyiniz kifayətdir. İndi məsələ həlllərdə bax dediyimiz bu qaydalara əsasən həll olunur. İndi bunlara aid məsələ həllinə baxacağıq. 12-ci məsələmizə baxaq. Ata və oğlunun yaşları cəmi 46-dır. Atanın bir ləvvəlki yaşı oğlunun 3 ləvvəlki yaşından 5 dəfə böyük olarsa oğlunun yaşını tapın. İndi zəhnə baxaq. Ata və oğlunun yaşları cəmi 46-dır. Qaydada mən demişdim, əgər e, yaşlar cəmi veribsə bizə, böyük adamın yaşını x, digərinin yaşını isə cəmdən x çıxmaqla yazırıq. Onda atanın yaşı olacaq x, oğlunun yaşı olacaq 46 - x. Məsələn şərtində deyir ki, atanın 1 il əvvəlki yaşı oğlunun 3 il əvvəlki yaşından 5 dəfə böyükdür. Biz əvvəlcə atanın bir il əvvəlki yaşını tapaq və oğlun 3 il əvvəlki yaşlarını tapaq. Ondan sonra ə, tənliyimizi quraq. Atanın yaşı hal-hazırda x-dir. Onda atanın bir il əvvəlki yaşı nə qədər olacaq? x-1. Oğlun hal-hazırda yaşı 46-x-dir. 3 il əvvəlki yaşından söhbət gedir, onda 3 il əvvəlki yaşı olacaq 46-x-3. Eləyir 43-x. İndi E bax deyilən bu vəziyyətdə ata oğlundan 5 dəfə böyükdür. Yəni oğlun 3 e, il əvvəlki yaşı, atanın 1 il əvvəlki yaşı bax bu halda ata oğlundan 5 dəfə böyükdür. Onda tənliyimiz belə olacaq. 5 e, vurulsun 43 - x = x - 1. Yəni 5i vurduq Oğlum üçləvəlkə yaşına bərabər olduğu atanın birləvəlkə yaşı. Tənliyimizi həll etsək, 5-i vurduq 43-ə, elədi 215 - 5x = alınır x - 1. Buradan da tənliyimizi həll etsək, 6x = 216-ya. Buradan da x-i tapsaq, x bərabər olacaq 36-ya. 216-nı böldük 6-ya. Bu x = 36 Bizim məsələnin şərtində atanın yaşıdır. Çünki atanın yaşını biz x ilə işarələmişdik. Amma bizdən oğlun yaşını soruşur. Oğlun yaşı da nə qəd olacaq? İkisinin bir yerdə yaşı cəmi, yəni ata ilə oğlun yaşları cəmi 46-dırsa, oğlun yaşı 46 - x olacaq. X də 36-dır. Onda 46-dan çıxacaq 36-nı. Əliyəcək 10 yaş. Deməli bizim e, oğlunun olacaq 10 yaşı. Cavabımız elədir 10 yaş. Əziz müəllimlər, bu video dərsimizdə mən sizə yaş məsələlərinin bir hissəsinin video izahını verdim. Növbəti video izahda isə yaş məsələlərinin həll üsullarının digər növlərinə siz tanış edəcəm və digər məsələlərin həllinə baxacağıq. Diqqətinizə görə minnətdaram. Sağ olun, salamat qalın.